Hər vaxtınız xeyir. 6-cı sinif riyaziyyat dərsinindən növbəti video dərsimizə başlayırıq. Açırsınız kitablarda səhifə 76-nı. Mövzumuz bundan əvvəl olmuşdu müsbət və mənfi ədədlər, sonra olmuşdu ədəd oxu. Ona uyğun tapşırıqlar var bu səhifədədir. 9, 10, 11-ci tapşırıq uzun və çətin görünə bilər, amma həll eləyəndə belə çox asan suallardır. Gəlin başlaq 9-dan. Verilmiş termometrinin şkalasının şəkil 1. Şəkil 1, 1 bax budur. Şəkil 1 budur. Görürsüz yazılıb şəkil 1. Bax burada yazılıb şəkil 1. Aha. E, Verilmiş termometrin şkalasıdır bu. Və də dəftərinizə çəkin. Bunu çəkmək problem deyil. Xətt çəkcəsiniz, üst nöqtələri qoyacaqsınız. Sonra deyir ki, "Və havanın 1 yanvar tarixinə aid olan temperatur göstəricilərini onun üzərində qeyd edin." Məsələn, deyir ki, Bakı 8 dərəcə səcisidir. Gəlin Bakını tapaq. 8 dərəcə səcisidir. Bax bu 0-dır. Yuxarı e, müsbətdir, e, aşağıda mənfidir. Çox problem yoxdur ki, burada 8 dərəcədirsə, deməli Bakını burada yazsın. Yazıram qabağında Bakı. Bu qədər sağdadır. Sonra nə deyib? Moskva -15 dərəcədirsə, -15 ardadır. Bu 0-dırsa, aşağı düşəndə onsu yazıldı. Mənfi 15 burdadır. Deməli bura da yazsın. Bax bura yazsın Moskva. Moskva. Yazdıq. Sonra Berlin Mənfi -9 dərəcə Selsidir. Berlində hava -9 ardadır bax burada. Buruday yazsam Berlin. Bunun haqqında tutaq tapşırıq var. Berlin. Sonra Paris 1 dərəcə Selsi, müsbət 1, yəni 0-dan bir dən yuxarı. Onu özləri yazıb görürsüz, bizim kimi yazıblar. Ee, sonra yazıb Roma 5 dərəcə Selsi. 5 burdadır. Deməli Romanı bunun qabağında yazsam Roma. Sonra Varşava Mənfi -12 dərəcə Selsi. -12 ardadır bax burada. Buruday yazsam Varşava. Varşava haradadır? Bir söz. Polşanın şəhəridir. Varşava. Berlin haradadır? Almaniyadadır. Moskvadır. Rusiyadadır. Roma haradadır? İtaliya şəhəridir. Bakıdakı təbii ki, biz Azərbaycan şəhəridir. Bu məlumatları də belə yazırsız qalsın. 9-cu tapşırıqımız bitdi. Və salam. Bu idi 9. Siqram bunu. Keçdik 10-cu tapşırığa. Şəkildə verilmiş ox üzərində dünyadakı bəzi dağ zirvələrini və dəniz dəniklərini təqribi e, metrlərlə təyin edin. Şəkil 2 deyirlər özü. Başqa şəkil 2 də budur. Özləri <laughs> verib hamısına. Burdur çox asandır. Şəkillə görə ən hündürlüklü və ən dərindəniz dərin hansıdır? Gəlsən. Dey ki, təyin elə ki, təyin elə ki, hansı dağın hündürlüyü təxminən nə qədərdir? Yəni ki, hansı zirvənin hündürlüyü təxminən nə qədər və hansı dəhrinin dərinliyi təxminən nə qədərdir? Bunu şifaha baxanda görürsüz bar. Elbrusun hündürlüyü təxminən 6000-dir. Çünki 6-nə çox yaxındır. 5-ə yaxın deyirlər ki, 6000-ə. Təxminən ona görə 6000 deyəcəyik. Təxminən 6000 metrdir. Mont Blanc zirvəsinin hündürlüyü təxminən 5000 metrdir. Etna-nın hündürlüyü təxminən 3000 metrdir, 3-ünə yaxındır. Olimp də təxminən 3000 metrdir, 3-ünə yaxındır. Vezuvi zirvəsinin hündürlüyü təxminən 1000 metrdir, göz 1-ə yaxındır. Xəzər dənizinin dərinliyi gözbə 0-dan da aşağı düşüb dərinlikdir də. Dəniz nə olur? Dərin ordan hündür olmur ki, dərinliyi təxminən 1000 metrdir, yəni ki, mənfi 1 yazıb Qara dənizin dərinliyi təxminən 2000 metrdir, Qırmızı dənizin dərinliyi təxminən 3 metrdir, Yapon dənizinin dərinliyi təxminən 4 metrdir. Və salam. Yəni bu cümləni yaza bilərsiz. Daha yazmıram, susatır məsulum. Çox asan bir tapşırıqdır. Və bir də nə axırdır ki, ən hündür zirvə və ən dərin dəniz hansıdır? Ən hündürü ən yuxarıdakidir, Elbrusdur. Burada verilən şəkil verilən məlumatlardan ən hündür zirvə Elbrusdur, 6000 metr. Ən dərin dəniz də burada verilənlərdən Yapon dənizidir. Necə yaxındır? 4000-ə yaxındır. Təxminən 4000 metr dərinliyi var. Və salam. Bu oldu bizim 10-cu tapşırığımız. Hə. Çoxuşun maraqlı gəldi yəni bu 11-ci tapşırıqdı. Çoxuna elə gəlir ki, bu çətin tapşırıqdır, amma çətin bir şey yoxdur. Bir də onu səliqəli aşağı -i salın. <hülüyor> Əla. Çevrə boyunca hərəkət. Birinci məlumat verilib. Deyirik ki, çevrə üzərindəki bir nöqtədən digərinə keçmək üçün çevrə boyunca saat əqrəbi hərəkətinin əks istiqamətində və ya saat əqrəbinin hərəkəti istiqamətində hərəkət etmək lazımdır. Baxın, burada istiqamətdə göstərəm. Lap burada mən özüm də göstərim, sonra kəsəyik o şəkildə də baxarıq. Bax, çevrə üzrə hərəkət, yəni ki, bax mən siz bu nöqtədən qoy elə öz çəkiminə üzərində göstərim, o daha səliqəli gəlir. Məsəl üçün bax bu, bax bu nöqtədən B-yə getmək və ya C-yə, D-yə getmək istəyirəmsə, mən hansı istiqamətdə gedirəm? Bax belə gedirəm də. Başqa üzə gedə bilərəm. O haqqında danısam, tutaq ki, mən bu istiqamətdə getmək istəyirəmsə, Bu nə olacaq? Saat əqrəbinin əksi. Bəs belə getmək istəyirəmsə bu nə olacaq? Saat əqrəbi istiqamətində. Qoç çəkimi göstərmir amma səhv etsən saat yoxdur. Başı düşsə gözü çox asan sualdır bu əslində. Hələ ki bu hissələrin başa düşməyə sərf eləyən, so halı çox asandır. Və saat necə olur? Burada 12 yazılır, burada 1 yazılır, burada 2 yazılır, düzdür? Burada 3 yazılır, burada 4 yazılır. Saat əqrəbi, saat əqrəbi necə hərəkət edir? Saat 12-dən sonra keçir 1-ə, sonra 2 olursa, o 3 olur. Yəni saat əqrəbi bu istiqamətdə hərəkət edir də. Görürsüz? Bax ona görə bax burada oxnı olur bu ki, bax bu saat əqrəbi istiqamətidir. Saat əqrəbi istiqamətidir. Saat əqrəbinin istiqamətində hərəkəti mənfi ilə işarə edirlər saat əqrəbinin əksinə, ə, saat əqrəbi istiqaməti budusa əksi tam əks tərəfə olmalı. Yoxsa buda əksi deməkdir. Əksinə istiqamətdə müsbətlə ə, təyin edirlər. Niyə? Çünki burada, çünki burada, məsələn bax bu OA xətti var ha. Mən bunu, mən bunu yuxarı qalxısam Məsələn, mən artıq bilirəm cavabı, yəni ki, məsələni oxumuşam, burada 45 dərəcə fərq var, onu deyəsəm hardan gəlir çıxır. Mən bunu bax bu xəttdir, yuxarı qalxır. Burdan bir dənə xətt çəksəm, nə oldu? 45 dərəcəli müsbət 45 dərəcə bucaq yaradıram. Amma mən bu xətti aşağı çəkəndə artıq nə olur? Mənfi oyan. Yəni, bu istiqamətdə gəldəndə ona görə mənfi deyirəm. Bu istiqamətdə gedəndə isə saat əqrəbin əksi istiqamətində gəldəndə bax əksində. Onda mən müsbət deyirəm. Bunun mənasını başa düşürsüz, başa düşməsə də həll edə bilərsiniz. Buna əslində çox asan tapşırıqdır. Sadəcə o, mən tam ətraflı izahatı verirəm ki, niyə mənfi, niyə müsbət deyirlər. Yəni burada heç bunun başa düşməsi sözdə yoxdur, amma başa düşməyiniz üstünnüvüzdür. Yaxşı, kim başa düşsə əlavə edək, başa düşmədiksə problem deyil. Yəni ardına oxuyaq, çünki bunu rahat həll edə biləcəksiniz. Digil çevrə üzərində göstərilən nöqtələ 18 bərabər hissəyə bölmüşdür. Yəni bu çevrəni 8 bərabər hissəyə bölüb bu 8 dənə nöqtə. Çevrənin də dərəcə ölçüsü necə idi? 360 dərəcə. Deməli onda bu bu nöqtələr bu çevrəni 8 dərəcəsinə 8 bərabər hissəyə bölüb. Düzdürmü? Birax 8 bərabər hissəyə bölüb 360 8-ə böləm cavab olur 45 dərəcə. Bu nəyi göstərir? Yəni ki, hər bu bir dənə belə qovs bu 45 dərəcə deməkdir. Bu, bu da 45. Yəni ikisi bir yerdə 90 olur. Bir dənə 45 olsa, bax bu da 45-dir. 135 olur. Bir dənə 45, 180. Bir dənə 45, 225. Bir dənə 45 toplayıram da mə? 270. Bir dənə 45 nə şey olur? 315. Bir dənə 45 oldu 360. Görəsə 360 dərəcə fırlandı, gəldi öz yerinə. Yəni ki, hər 2 Hərf arasındakı gövəs, bax bu hissə, bax bu hissələr aralar 35 dərəcədir. Bunu da başa düşdüm. Sonra gəldi bura, aşağıdakı şərtlər altında A nöqtəsindən C-yə keçmək üçün, keçirəm bir başqa sualını oxuyuram. O, OA radiusunu neçə dərəcə döndərmək lazımdır? Bax, OA radiusunu, bax bu radiusu. Neçə dərəcə döndərmək lazımdır? Sual dedi ki, daha e, bunun neçə üsulu etmək olar? Buna cavab verəcəyik. Daha bir nöqtə nöqtələrdə yerdəfə özünü qeyd edədim, bunu axırda edəyərik. Deməli, A-dan C-yə keçmək üçün bax bu radiusu, o A radiusunu, radius də bir saniyə də çevrənin mərkəzi ilə çevrənin hər hansı bir nöqtəsini birləşdirən düz xətt parçasına biz radius deyirdik. Deməli bu OA radiusunu neçə dərəcə tərpətməliyəm ki, mən gedim C-yə keçim. Yəni ki, bax bura gəlim. Bax bunu mən necə çevirə bilərəm? Bax bu istiqamətdə gedə bilərəm. Yazıram bura A bəndi cavabını buraya yazsəm elə A bəndi. Yəni bax bə, bu müsbət istiqamətində görs. Orda nə üçün müsbət, nə üçün mənfi et bunu bilməsəz də həll edə bilərsən. Özü deyib bizə. Bax bu müsbət istiqamətində mən cəyə gedə bilərəm. Da bu A-nı bax belə qalxıram bura, sonra da bura. Yəni bax döndələrəm. Demə nəca dərəcə döndərmiş olacağam? 1 2 2 dənə bax bu qövsdən bax 360-a bölmüşəm 45 tapmışdım. Hər balaca qövs 45 dərəcə deməkdir, düzdür? Deməli A-dan C-yə getmək üçün 45, bu da 45, 90 dərəcə bunu döndərsəm gedib C-yə çataram. Cavab oldu 90 dərəcə. Özü nə 90 dərəcə, müsbət 90 dərəcə. Çünki saat əqrəbinin əksinə gedirəmsə və bu istiqamətdə özünü göstərir. Bu müsbətdir deməli. Müsbət 90 dərəcə döndərsəm A-dan C-yə keçərəm. Ves bunun ikinci usulda var mı? Göz soğuşmuş Bunun ne, ne şey usulda halletmiyor? İki usulda. Bir bele gelebilirsen kısa yoldan. Bir de uzun yoldan da gelebilirsen. Sen A'dan böyle kuru vuru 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 vuru, vuru gel bir gel, gel, C'ye gelebilirsen. Bu da olar Yani bu ikinci usulda. Uzun olacak ama ki bu da bir yoldu. Diyemezsin ki yok mu A'dan C'ye gelebilmem. Gelebilirsin. Uzun olacak ama gelebilirsin. Onda nəcə dərəcə dönəcək? Mən bilirəm ki, bax bu istiqamətdə a-nın ikinci cavabını yazıram. Bura mənfinə yazıram indi də. Çünki artıq mən a-dan c-yə bax bu istiqamətdə gedirəmsə, bu nə deməkdir? Saat əqrəbi istiqamət deməkdir və buna mənfi deyirlər. Onda bura mənfi yazıram. Üstəram sayıram. 1 2 3 4 5 6. A-dan c-yə kimi 6 də belə atdım, atmalıyam. Hər addım da 45 dərəcədir də. Onda mənfinə yazmışam indidən. 6-nı da vururam 45-ə. Çünki 6 dəsə dərəcə, 45 dərəcədirmi də axır? 6.45 vanda neçədir cavab? 200. E, mən budur cavabı 45 ay, 90 tapmışdım ha. Hə. 6.45-ə vura nə nə olur? Cavab 280 300 nə oldu? 240 o da 30. 270 dərəcə. Yəni cavab olacaq mənfi 270 dərəcə. Yəni ya müsbət 90 dərəcə döndərməlisən, ya da mənfi 270 dərəcə döndəlib gəlib cəyə çıxa bilərsən. Vəssalam. Digərləri daha asan olacağıq. Artıq burada biz vəziyyəti başa düşük. B bərinə keçdik. A nöqtəsindən K-ya keçmək üçün. Bax A-dan K-ya keçmək istəyirəm. Yaxın yol budur görürəm. Deməli birinci yol budur ki, bunu bu qədər döndərərəm A-dan K-ya. İstiqamət də verilib. Deməli bunun cavabı mənfi olacaq bu 1, çünki bu istiqamət mənfi sayılır. Yəni mənfi neçə dərəcə döndərməliyəm? Bu necədir? Bir dənə arı var aldı. Bir arada nəcisdir 45 dərəcə. Cavab -45 dərəcə. İkinci yol da odur ki, mən burdan getmirəm, qudu qvaram, uzunuzadı, bax belə fırlanaram, gələrəm K-ya. Bax A-dan belə fırlanıb gələrəm K-ya. Bu da olar. Gəlibsənsə də o yolundur K-ya. Sadəcə nəça atdım atsan baxıram 1 2 3 4 5 6 7 addım atıram K-ya gəlmiris. Özü bu nəyi sayılır artıq? Bu müsbət istiqamət sayılır. Yəni ki 7-nə 45 dərəcə döndərirəm. Çünki hər biri 45 dərəcə deməli. Yəni 7-nin 45 dərəcə nəsi olur? 7-ni də 45-ə vura biləndə cavab olacaq 315 dərəcə. Yəni ki ya A-nı -45 dərəcə döndərməsin, yəni bu istiqamət 45 dərəcə K-ya, ya da ki müsbət 315 dərəcə. Yəni bu istiqamət də belə tursa, bunu döndürə-döndürə gəlirsən, gələrsən, gələrsən, çıxırsan K-ya 315 dərəcə. Bu oldu B bəndinin cavabı, keçdik C bəndinə. C bəndinə baxırıq. A nöqtəsindən D-yə keçmək üçün. A burada, D hardadır? Burdadır. Birinci ağlıma gəlir, gəlir bu müsbət istiqamətdə gedərəm D-yə bax, müsbət istiqamət saat əqrəbinin əksi istiqamətində bax. 1 2, 3 addım atsan, yəni ki A-dan B-yə gedəcəm. 1 addım B-dən C-yə, 2 addım C-dən də 3 addım. Özü müsbətdir. Müsbətdirsə əla 3 dənə 45 dərəcə döndərməliyəm yəni bunu. 3ü də 45-ə vuranda 45 dərəcə cavab olur 135 dərəcə. Bu Bir, birinci yolum, ikinci yolum olacaq. Mən A-dan D-yə gedirdim də, düzdürmü? A-dan D-yə. Belə də gedə bilərəm də əks saat əqrəbi istiqamətində, yəni mənfi istiqamətdə. Onda burada mənfi olacaq cavab. İndi mənfini yazım, mötərizədə əməliyyatlarımı aparım və qabağında mənfini unutmayım. Baxıram A-dan D-yə gəlmək üçün neçə addım atmalıyam? 1 2 3-cü addım, 4-cü addım, 5-ci addım. 5-nə atmalıyam. Hər addımın neçə dərəcədir? Hərisi 45 dərəcə deməli. Yəni 5-nə 45 dərəcə dönməliyəm. 5-nə 45 dərəcə neçə edir? 5 x 45-ə vuranda mənfini indidən yazın. Cavab olur 225 dərəcə. Bu da oldu. C bəndinin cavabı. Yəni ya belə 135 dərəcə dönməlisən, müsbət istiqamətdə, saat əqrəbinin əksi istiqamətdə, ya da saat əqrəbi istiqamətində, yəni ki, mənfi 225 dərəcə dönməlisən. Ya belə fırlanıb gəlmərsən, bu mənfi 225 dərəcə olur. Keçdik C bəndinə. A nöqtəsindən Y-yə keçmək üçün. A burdadır, Y burdadır. A-dan Y-yə keçmək üçün ya belə dönərəm, ya da belə dönərəm. A-dan Y-yə dönsəm, belə dönsəm, nə isə atdım, atsam. 1 A-dan B-yə 1, B-dən C-yə 2, C-dən D-yə 3, D-dən Y-yə 4. 4 dənə atdım, atsam, əslində 45 dərəcə deməkdir. 4-ü vururam 45-ə, cavab olur 180 dərəcə. Yəni ki, müsbət, bu istiqamət müsbət sayılır. Belə gəlsəm müsbət olur, müsbət 180 dərəcə. Amma belə getsəm nə olacaq? Yenidə 1, 2, 3, 4 atdım, atsam, yenidə 4-ü 45-ə vuran da 180 dərəcə eləyəcək. Amma ki, bu dəfə nə olacaq? əks istiqamətdə. Yəni saat əqrəbi istiqamətində gedirəm, getməyə. Amma bu mənfi sayılır axı. Yəni bu istiqamətə getməyim mənfi sayılırsa cavab mənfi -180 dərəcə olacaq. Deməli variantlardan biri 180 dərəcə, yəni ki, bir bu variantla gedə bilərəm. Bir də başqa üsulla -180 dərəcə dönməklə də gedə bilərəm. Yəni ki, saat əqrəbi istiqamətində gedib çata bilərəm, saat əqrəbinin ədahacub e, saat əqrəbinin əksidir. Saat əqrəbinin əksi istiqamətdə gedib A-dan Y-yə çatmaq olar, saat əqrəbinin öz istiqamətində gedib A-dan Y-yə satmaq olar. Budu oldu bizim məsələci <coughs> idi 11-ci taxtamız zabı. Əslində o qədər çətin deyilmiş, gördüz. İndi başqa nə sual? Daha bir neçə nöqtənin yer dəyişməsinə özünüz qeyd edin. Artı bunu özünüz qeyd eləyin, o boyda izah vermişəm, başa düşərsiz. Yəni qoy bir dəndiyim mən şfax üzə. Məsələn, C-dən E-yə keçmək istəyirəm, düzdür? C-dən E. Bu dəfə deyirlər ki, C-dən E-yə keçmək üçün OC radiusunu neçə dərəcə döndərməliyəm? baxıram mən bax bu istiqamətdə getməliyəm də düzdür bu istiqamət hansı istiqamətdir bax budur da amma belə getmir buna müsbət demişdilər də demə C-dən E-yə getmək 45 bu da 45 2 dənə 45 demək yəni 90 dərəcə bax müsbət 90 dərəcə oldu cavab C-dən E başqa üç ola necə gedə bilərəm bax bu istiqamətdə fırlanmaqla bu istiqamət nəyidir mənfi idi deməli mənfinindən yazım mənfi 1 2 3 4 5 6 düzdür 6 nə C-dən E keçirdim də mə altında 45 dərəcə dönməyəram. Altında 45-ə vuranda isə ifadə edirəm. Cavab yeri 270 dərəcə mənfisi də var. Yazıram -270 dərəcə. Yəni C-dən Y-yə keçmək üçün ya 90 dərəcə müsbət 90 dərəcə döndərməlisən bunu ya da -270 dərəcə, yəni əks istiqamətlə getməklə, yəni bu müsbətin əks istiqamətlə getməklə gəlir gedib Y-yə çata bilərsən. Və salam, bu da oldu səhifə 76-nın izahı. Ümid edirəm hər şey tam rahat başa düşə bildiniz. Diqqətinizə görə çox sağ olun. Sağ olun.